Salam salam, bu da Məqsəd, Muradın qardaşı, ikizdir. İkiz qardaşı. Məqsədlə gəlmişik VSB-t almağa, özüm üçün müfəqqət sürməyə. Müfəqqətdə bir dənə VSB-t alaq. İkidən aldıq, Türkdən. Kişinin öz VSB-tini almışıq. Gedirik onu rastlamaşq eləməyə. Yəram Məqsəd, burada sənin VSB-tin var, hamının VSB-ti var, mənim yoxdur. Mən nə qədər sürəcəm? Burada piyada gəldim. Ən yaxşısı VSB-t al, bərabər getdik gəzməyə. Sənə götürəcəm qəşəng yerləri gedəcəyik. İnşallah. Nə bilək nə qədər qalacaq? Ona görə piyada gəzmək olmur. Piyada ayağım qırıldı. Gedərik qəşəng VSB-tlə. Qabağı da çək gözəl illər. Buranı çəkməyə ehtiyac yoxdur. Burada Bolqarlar qalır. Nuri babadan aldı. Nuri babadan. Tabii Nuri babadan aldı. Korkma, bu çalınmış malmış değil. Ben Nuri babayı tanıyorum zaten. Tanıyor. Sevdiğim babalardan biri. Damar baba. Damar baba. Çantayı da attı böyle. Ha, çantayı da iyi mi? Ha, çantayı da bıraktın şey. Öyle. Çantayı sana şey verir. Hediye verir. Haydi bak. Gel. Aldık. Nuri babadan VSB-t aldık. Maşın almasak da VSB-t aldık. Signalına bak özde. Signalına bak. Kardeşim bir tur sürsün. Signalına bak. My bike. Yani benim ve sen öyle. Öz arkada çantası zaten var. Bir de bunu söz. Aparat verer için. Ben de 90'ıncı yılda ya. Babalar o. Ve 70 yaşında babalar 90'ıncı yılda. Ama geçen daha baba yol kadar. Yok hayır, bu temiz geçektir. Bundan rahat gel. Ben bunun orka topuna bak. Bunun babanın görürsen burasını. Çok iyi içeri bak. Adam dedi ki, onun böyük olma səbəbi sən nədir? Bilirəm. Səkiyə sürətli çıxanda o toplar dağılmasın içində. Buna bax, super. Bu aramındır bu. Modern Evropa. Yəqin ki bu Almanın olar da. O da ola bilər. Kenda da şey orijinal. Amma bu şey mal deyil. Tayvanın patriçkasıdır, Tayvanın. Qəşəkdir. Təkər onun ola bilər, amma Vespet markası. Onu da nəzərinizə çatdırım ki, hər yerdə olduğu kimi Almaniyada da VSB-lə gəzmək çox maraqlıdır. Yaşadığın ərazilərdən, şəhərlərə daha yaxından tanış olursan, çayın və belə sahillərin gəzsən, vaxt olduqca, mən də bu VSB-i onu da deyim ki, VSB-ti özümlə gedəndə Azərbaycana aparıram. Maşında. Siz də kanalıma abunə olmağı unutmayın. Bəyənməyi, paylaşmağı. Sağ olun.